Ağabalayev Sadiq Nadiroğlu 15 mart 1998-ci ildə Cəlləbat rayonunun Pirivaniyə kəndində anadan olmuşdu. O doğma kəndindəki Elnur Hüseynov adına bir sayrı məktəbin 3-cü sinfini bitirdikdən sonra ata-anası ilə bircə Moskva şəhərinə getmişdi. Sadiq qürbətdə yaşasa da qəlbi vətən eşqi döyünürdü. Ona görə də 2016-cı ildə Azərbaycana qayıdıb aprel ayında hərbi xidmətə getmişdi. Qazax rayonundakı en sayılı hərbi hissədə əsgərlik borcunu yerinə yetirib 2017-ci il oktyabr ayında evlərinə qayıtmışdı. Tovuz ərazisindəki sərhəd xəttimizdə erməni təxribat nəticəsində General Polad Həşimovun və hərbiçilərimizin şəhid olması Sadiqə çox pis təsir etmişdi. O bu haqsızlıqla barışa bilmirdi. Ona görə də vətən müharibəsi başlayan kimi könüllü olaraq cəbhəyə getməyə qərar verir. Füzuli, Zəncilan və Qubadlı rayonlarının alınmasını ciddicə vuruşur. Sadiq gəlcin döyüşdən birində düşmən atdığı minamiyyə pənimisinin partlayışı zamanı ağır yaralanan döyüş yollaşına döyüş meydanına çıxarmaq istəyərkən növbəti mərmi patlayır və o çoxlu qəlbə yara saldığına görə həlak olur. Vətəndən millətinə sədaqətlə qulluq edən Ağabalayev Sadiq Nadiroğlu oktyabr ayının 21-də şəhadətə qovuşur. O ölümündən sonra prezidentin müvafiq sərəncamına əsasən vətən uğrunda medali ilə təltif olunmuşdur.